Dəyərli dostlar, sizə bu gün növbəti maraqlı məsələlərdən birini təqdim edirəm. Məsələnin şərti belədir. Şəki Zaqatala İqtisadi Coğrafi Rayonunun sahəsi 8,9 min kvadrat kilometr, Yuxarı Qarabağ İqtisadi Coğrafi Rayonunun sahəsi 7,3 min kvadrat kilometrdir. Bu iqtisadi rayonlarının uyğun sektor bucağının fərqini tapın. Əziz dostlar, ilk öncə bir dərk etməliyik ki, sektor bucağı nə deməkdir? Gəlin, ilk öncə onu başa düşək. Sektor bucağı dedikdə, Azərbaycan ərazisi bütün bir dairəni göstərirsə, ərazi daxilində olan iqtisadi rayonlar deyək ki, bu dairənin müəyyən hissəsini tutur. Deyək ki, bu Şəki Zaqatala iqtisadi rayonudur, bu Yuxarı Qarabağ iqtisadi rayonudur, bu deyək ki, Lənkəran Astara iqtisadi rayonu və s. Yəni, bunlar hər biri həmin bu dairənin hər hansı bir hissəsini əhatə edir və bu əmələ gələn bu hissələr sektorlar adlanır. Sektor bucağı deyəndə isə buradakı bucaqlar nəzərdə tutulur. Və burada aydındır ki, hansı ərazinin sahəsi böyükdürsə, deməli, onun sektor bucağı da böyük olacaqdır. Yəni, Azərbaycan ərazisinə burada 100% baxılır və iqtisadi rayonların ərazisi Azərbaycan ərazisinin faizidirsə, dairə daxilində də həmin hissələr ayrılır. İndi isə gələk məsələnin həllinə. Əziz dostlar, ilk öncə tapmalıyıq ki, Şəki Zaqatala İqtisadi Coğrafi Rayonu ilə Yuxarı Qarabağ İqtisadi Coğrafi Rayonu arasında sahə fərqi nə qədərdir? Çünki burada bizdə sektor bucağının fərqini soruşurlar. Əgər cəmini soruşarlar, cəmini tapardıq. Fərqini soruşduqlarına görə fərqini taparıq. 8,9 çıxılsın 7,3. Bu da bərabərdir 1,6 min kvadrat kilometr. Demək, əziz dostlar, bu iki iqtisadi rayon arasında ərazi cəhətdən fərq 1,6 min kvadrat kilometrə bərabərdir. Gəlir ikinci tərəfə. Əgər Azərbaycan ərazisi, yəni 86,6 min kvadrat kilometr, 100% olarsa, bəs 1,6 min kvadrat kilometr neçə faiz olacaq? Bu təsiri tapmaq üçün 1,6-nın 100-ə vururuq, 86,6-ya bölürük, alırıq ki, x bərabərdir, təxminən 1,85%. Deməli, əziz dostlar, biz tapdıq ki, bu iki iqtisadi rayonu arasındakı fərqin bərabər olduğu sahə Azərbaycan sahəsinin 1,85%-ni tutur. İndi isə baxaq ki, əgər bu 1,85%-ni tutursa, bəs bu dərəcə ilə nəyə bərabər olacaq? İndi isə biz yenə bu dairəyə diqqət edək. Bu bütöv dairə 100%-dir. Əgər 100% bütöv dairəni göstərirsə, bu neçə dərəcə edir? 360 dərəcə. Əgər 100% 360-dırsa, bəs 1,85% neçə dərəcə olacaq? Bunun üçün 1,85-i 360-a vururuq, 100-ə bölürük, alırıq ki, x bərabərdə təxminən 6,66 dərəcə. Dəyərli dostlar, bu bizim axtardığımız cavabdır. 6,66 dərəcə. İndi bir neçə tövsiyəmi də vermək istərdim. Bu məsələnin həllini bir neçə variantda təklif edirlər. Bəzi müəlliflər əvvəlcə sahəni çıxır, sonra 86,6-nı 360-a bərabər edir və həmin sahəni isə x-ə bərabər edir. Belə tapılanda orada bir qədər fərq olur. Məsələn, cavab əgər 6,66-dırsa, digər qaydalarla tapılanda 6,67 edir. Yəni, 0,101 dərəcə qədər fərq verir. İndi bu düzdür, qapalı suallarda problem deyil, tapmaq olur. Lakin açıq sual verəndə onun 1,1-lərə qədər dəqiqlik lazımdır. Ona görə də sizə indi hazırda təqdim etdiyim yol daha doğru, daha düzgün yoldur. Çox sağ olun, diqqətinizə görə minnətdaram.